Bugün Saatlının daha bir kəndinə təbii qaz verilib. Rayonun Genişkənd kəndinin sakinləri mavi yanacaqla təmin olunub. Rayonun digər 7 yaşayış məntəqəsində isə qazlaşdırma işləri davam etdirilir. Saatlı rayonunun Genişkənd kənd sakini Elnur Rızaev deyir ki, bu vaxta dək kəndlərində təbii qazın olmaması onların işini çətinləşdirib. Qış aylarında evləri isitmək üçün odundan istifadə ediblər. Çox çətinlik çəkirdik, yəni istiliyi əldə eləmək üçün odun qırırdı, həyatdan yaşıllıqlar məhv eləyirdi. Yəni çox çətinliklə istiliyi əldə eləyirdi. Demək olar ki, heç keçinə bilmirdi. Hətta meşələrə də üst tuturdu, cəmaat gedirdi. Bir təhər qışı keçirdirdi çətinliklə. Kənd sakinləri bildirirlər ki, bugündən sonra Genişkənd kəndində yaşayanlar təbii qazdan rahat şəkildə istifadə edə biləcəklər. Çünki elə bugün onların evlərinə ən çox tələbat duyduqları mavi yanacaq verilib. Bugün bizim kəndimizə təbii qaz verilib. Biz buna çox sevinirik. Öz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk. Hazırda Saatlının Şirinbəyli, Sarcallar, Qaranuru, Qazanbatan, Məhəmmədabad, Çolpu və Əliabad kəndlərində təbii qaz xətlərinin çəkilişi davam etdirilir. Yaxın günlərdə tikintisi yekunlaşdırılan yaşayış məntəqələrinə mavi yanacaq veriləcək. Elmir Həsənov, Mirələkbər Hüseynov, Saatlı.